vədlərimizə sadiq qalaraq Azərbaycanı tanıyaq və tanıdaq deyib yeni oyuna start verəcək. Hal-hazırda 11-ci sinif oxuyuram. İkinci ixtisas qrupu üzrə hazırlaşıram. Maraqlarım əsasən intellektual vərişlər izləməkdir. İkinci qrup üzrə hazırlaşırsınız, yəni siz iqtisadiyyatçı olmağa hazırlaşırsınız. Maraqlarım, boş vaxtlarımda kitab oxumağı, musiqiyə qulaq asmağı, şeir yazmağı sevirəm. Yazdığınız şeirlərinizdən bir parçasını oxuya bilərsiniz bizim üçün? Çox oxumağı xoşlamıram insanı. Xoşlamırsınız. Hal-hazırda İqtisad Universiteti tələbəsiyəm. Necənci kursda? Magistratura birinci kursda. Magistratura da birinci kursda. Spora marağım var, yəni izləmək, həm də oynamaq. Hansı komandalar azar keçir edirsiniz? Ən çox sevdiyim komanda Milan komandası, İtalyanın Milan komandası. Milan komanda. Gedə bəyəndə ağır olmuşam. 2009-cu ildə 255 nəmi tam orta məktəbin birinci sinirində qəbul olmuşam. Hal-hazırda 11-ci sinirdə oxuyuram. İkinci qrup üzrə hazırlaşıram, mühasib. Boş vaxtlarımda bədii əsərlər oxumağı xoşlayıram. Bir də futbolla maraqlanıram. Yalnız tamaşaçı kimi, yəni izləyici kimi. Oynayıram, həm də oynayıram. Əziz gənclər, biliklərə girəməkdən heç vaxt yorulmayın. Və bilin ki, bilik heç zaman çox olmur. Əksinə, nə qədər çox öyrəniriksə, dərk edirik ki, sən demə, bir o qədər az bilirmişik.